Hörmətli Zəfər TV VN telekanalının izləyiciləri, mən Zəfər TV-nin Bakı şəhəri üzrə müxbir Elvin Ərməvsimoğlu, Nur üzlü şəhidimiz Eyvazov Əbləhsən Balaşoğlu'nun ailəsini hörmətli mətbuat katibimiz Ruslan müəllimdən ziyaret eləmək üçün gəldik. Şəhidimizin atası eşitdik ki, müqəddəs bir ziyaretdən gəlib, biz istədik ki, şəhid adamızı biz ziyaret eləyək. Əbləhsən qardaşımızın simasında Azərbaycan torpaqları uğrunda uyuyan 3000 şəhidin ruhu qarşısında baş əyirəm, valideynlərinə Allahdan səbir diləyirəm. İstərdim ki, Balaş dayı şəhid qardaşımızın xatirələrini bizlə bölüşsün. Birinci növbədə sizə təşəkkür edirik ki, Zəfər TV VN telekanalında öz qapınızı açdınız. İstərdim ki, bu balaca olsa xatirələrindən bizə danışasınız. Buyurun. Mən şəhid Eyvazov Əbləhsən Balaşoğlunun atasıyam, Eyvazov Balaş. Hoş geldiniz istəyirəm sizə. Mən dünən Məşəd ziyarətindən gəldim. Yəni, çox gözəl bir ziyarətdir, gözəl bir yerdir. Allah keçməyənlərə də nəsib eləsin, geçsinlər, görsünlər ki, necə gözəl bir yerdir. Yəni, bizim dinimiz bunu tələb edir ki, biz nə Allahımızı unudaq, nə imamlarımızı, nə Peyğəmbərimizi hamısını yad eləməliyik, imkan dairəsə ziyarət eləməliyik. Yəni, mən də hələ ilk addım olaraq Məşəd ziyarətinə getdim. İnşallah Allah qismət eləyərsə, Kərbəlaya, həcə, inşallah ki, Allah qismət eləsin hər birimizə gedərik. Yəni, bizim bilirik ki, Quranda deyir ki, şəhidlər ölmür. Onlar Allah yanında yaşayır və ruzilənirlər. Biz də bilirik ki, bizim şəhidlərimiz inşallah ki, İmam Hüseyin qonağıdır. O niyyətlə də biz istəyirik ki, ən azından gedək, o ağalarımızı ziyarət edək. Görək ki, bizim balalarımız haradadır, kimin yanındadır. Yəni, dinimizi dərindən öyrənək. Nə demiyorlar, yəni, biz, siz necədir, yəni, şəhid ailələri sağ olsun ki, devlətimiz hər zaman yanımızdadır, millətimiz hər zaman yanımızdadır. Hamısına öz təşəkkürümü bildirirəm. Heç vaxt bizi tək qoymurlar. Yəni, hər nə problemimiz olsalar yanımızda olurlar. Hamısı sağ olsun. Yəni, Cənab Prezidentin hər çıxışında vurğulayır şəhid ailələrinə diqqəti, qayğını, hər bir məmura tapşırıqlarını verir. Yəni, həmsi biz izləyirik, görürük qazilərimizə olan diqqəti, qayğını. Yəni, Prezidentimiz tərəfindən hər kəs görür bunu. Yəni, bu danalası bir şeydir. Biz də yəni, təsəllü alırıq ki, bizi nə xalqımız unudur, nə devlətimiz unudur. Bu bizim üçün həqiqətən də təsəllidir. Biz elə bil ki, o bir manqal yananda yəqin ki, görmüşsünüz, siftə tüstü verir, sonra alov qalxır, sonra alov gedir, qıpqırmızı köz qalır. O şəhidlərimiz gələndə, elə bil müharibə başlayanda o tüstünü bütün dünya gördü. Hansı ki, o bizim yanırdıq, bizim canımızdan çıxırdı. Sonra alovumuza bütün xalq yığıldı. İndi oturmuşuq hər kəs evində, o manqalın içindəki köz qızararı belə baxarsan kənardan, elə bilərsən ki, üzü kür bağlayıb, amma eşərsən içi qıpqırmızı yanır. Bax, biz yəni o vəziyyətdə içimiz yanır. Bizə acısa da olsa, biraz da olsa içimizə su səpən sərindən xalqımızın, sizin kimi gözəl qardaşların, gözəl oğlanların, devlətimizin bizə göstərdiyi qayğı diqqətdir. Yəni, mən demirəm ki, məsələ bizə haradasam, yəni maddi nəsə olsun, sağ olsunlar, olur. Amma ən azından ki, o belə mənəvi diqqət var, mənəvi dəstək var, o bizə o lazımdır. Ona görə gəldiyi üçün sizə də təşəkkür edirəm, sağ olun, çox sağ olun deyirəm. Allah sizdən razı olsun, mən sizin televizyon kanalını izləyirəm. Mən görürəm, siz bütün şəhid ailələrinə gedirsiniz, maraqlanırsınız. Allah sizin kimi oğlanları Azərbaycanda daim eləsin, var eləsin. Allah sizə ömür versin, təşəkkür edirəm. Dövdür istəyirəm, medalları var mı sayıb? Var. Vətən uğrunda və Cəbrailin azad olunması uğrunda. İstərdim ki, şəhidimizin bacısı oğlu da buradadır. Mən şəhid Eyvazov Əbləhsənin bacısı oğluyam. Mən bugün sizə şeir demək istəyirəm. Çoxsun adı bizi zaman, neçə şəhid getdi qurban, sinəsilə sipər olan, iki dəskər möhkəm dayan, sinəsilə sipər olan, iki dəskər möhkəm dayan, yazad ol, yazandan keç, yazandan keç,
İki yoldan birini seç, birini seç. Azadlığın şərbətini iç, şərbətini iç. İki dəskər möhkəm dayan. Allah sizə var eləsin. Çox sağ ol, təşəkkür edirəm. Ana, sizlə nəsə bir kəlmə demək istərsiniz? Allah sizi var eləsin, Allah sizə kömək olsun, Allah ömrünüzə bərəkət versin, canınıza can sağlığı versin ki, bizi unutmursunuz. Nə deyim, Allah sizi var eləsin. Sizə təşəkkür edirəm, sizlərin qarşısında baş əyirəm. Çox sağ olun, ruhlar şad olsun. Ruhunuz qarşısında baş əyirəm, şəhid. Özlü şəhidimiz Eyvazov Əbülhəsən Balaşoğlu'nun hal-hazırda ailəsini ziyarət edirik. Şəhid qardaşımız Dədə Qorqud məzarlığında uyuyur. Əbülhəsən qardaşımızın simasında bütün Azərbaycan torpaqları onda uyuyan şəhidlərimizin ruhu qarşısında baş əyirən valideynlərinin əllərindən öpürəm. Dədə Qorqud məzarlığında uyuyan bütün şəhidlər, şəhidlərimizin şəkilləri şəhid qardaşımızın evindədir. Ruhu şad olsun şəhid. Allah bu valideynlərə dözüm versin, şəhidlərimizə uzaqlar rəhmət eləsin. Thank you.